bu, adi Vaşinqton pikniki deyil. Bu, hər il keçirilən Dardanella çəmənlik şənliyidir və burada Vaşinqtonlular keçən əsrin 20-ci illərinə, caz dövrünə səyahət edirlər. Gözəl musiqi, canlı ünsiyyət, gecəyə qədər rəqs etmək, səhəri birlikdə qarşılamaq. Amerika əyləncəsində xas hər şey. Burada çox qısa müddətli fərqli bir insan ola bilərsən. Fərqli hərəkət edə bilərsən, fərqli danışıq tərzinə sahib ola bilərsən. Bu iki şənliyin mövzusu Francis Scott Fitzgerald'ın yaratdığı möhtəşəm Gatsby əsəridir. Kitab, kasıb Ferber'in övladı və Birinci Dünya Müharibəsi veteranı Jay Gatsby'nin yüksək çevrədən olan və gözəl həyat tərzini adət etmiş bir xanıma olan sevgisindən danışır. Qeyri-qanuni içki satışı ilə varlanan Gatsby nəhəng malikəni alaraq bütün şəhərə səs-küy salmış şənliklə keçirir və nəticədə sevdiyi insanın ürəyini fəth edir. Bu yığıncağın iştirakçıların fikrincə, Jay Gatsby indiki dövrdə də tez-tez görünən bir personajdır. Gatsby bir çox insanı enerjili və üsyankar olmağa həvəsləndirir. Əyləmək yaxşı bir şeydir, bu, hökumətin xoşuna gəlməsə belə. Francis Scott Fitzgerald, itirilmiş nəsil adlandırılan və Birinci Dünya Müharibəsindən sonra gənclik dəyərləri ilə bağlı ümidlərini itirilmiş müəlliflərdən biridir. Fitzgerald'ın qəhrəmanı müharibədən qayıdaraq uğur axtarışındaydı. Mən müharibə veteranıyam və bunu unutmaq istəyirəm. Qalan həyatım boyu əylənmək, zövq almaq istəyirəm. Təşkilatçılar bildirirlər ki, bu cür şənliklərin keçirilməsi tarixin istənilən mərhələsində lazımlıdır. Biz indi Vaşinqtondayıq və bugün burada çoxlu fərqliliklər mövcuddur. Bu cür şənliklərdə isə hər kəs bir-birilə dostdur. Demokrat, Respublikaçı, Trump və Hillary dəstəkçisi. Biz fikir müxtəlifliklərimizi aradan qaldırırıq. We knock down these divisions. Musiqi, rəqs, əyləncə. Gatsby şənliklərini yaddaqalan edən bu idi. Francis Scott Fitzgerald'ın bu əfsanəvi əsəri nə zaman yazması əhəmiyyət kəsb etmir. Çünki bu mövzu hər də aktualdır.